Hər birinizi kanalımda salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün mən belə bir salat hazırladım. Yəni hər xanımın evində olacaq ərzaqlardan başa gələn bir salatdır. Başlayıram hazırlamağa. Bütün ərzaqları əvvəlcədən bişirmişəm. Başlayıram kub şəklində doğramağa. Yumurtanın ağı ilə çoğunduru da sürtkəcin xırda gözündən keçirdirəm. Bütün ərzaqları doğradım. Onda deyim ki, soğan da əvvəlcədən doğrayıb başqa bir qabda. Üzərinə bir böyük qaşıq sirkə. Bir stəkan da soyuq su töküb 1 saat saxlamışdım. Sonra suyunu süzüb, onu da bu doğradığım ərzaqların üzərinə əlavə eləyirəm. Mayonez də əlavə eləyib. Dəmir formanın içində boş qaba yığıram. Belə yığdıqdan sonra dəmir formanı salatın üzərindən çıxardıb kənarlarına xırdaladığım, sürtkəsin xırda gözündən keçirdiyim qırmızı çuğunduru kənarlarına yapışdırıram. Üzərinə də hazırladığım, sürtkəsdən keçirdiyim yumurta ağını əlavə edirəm. Salatı belə hazırladım. Çuğundurdan, bir də ki, kökdən, hərəsindən kəsib bir iki dilimlər götürmüşdüm. Belə plastik formalarla kəsib, üzərinə istənilən bəzək hazırlayıb qoya bilərsiniz. Mən belə 2019 rəqəmini hazırladım. Bu da mənim bugünkü hazırladığım salat. Əgər bəyəndinizsə kanalıma abunə olub, like düyməsini basmağı unutmayın. Sağ olun, sağlıqla qalın.